Hadrud qəşəbə yarım stansiyası və regional tədris mərkəzi bir neçə yarım stansiya ilə əlaqəli olduğundan və coğrafi mövqeyi əlverişli sayıldığından Füzuli, Cəbrayıl və Şuşa şəhərlərinin elektrik enerjisi təminatında əlaqələndirici rol oynamalıqdır. Həmin ərazilərə elektrik enerjisini ötürməyə imkan yaradır. Hadrud qəsəbəsindəki regional tədris kompleksi isə Qarabağ ərazisində yaşıl enerji zonası üçün kadr potensialının hazırlanmasında böyük əhəmiyyət daşıyır. Burada beynəlxalq tədbirlərin keçirilməsi də mümkün olacaq. Eyni zamanda həmin kompleksə ə, laboratoriya mərkəzi, transformator xehi, logistika mərkəzi və ə, xüsusi beynəlxalq ə, tədbirləri keçirmək üçün əsasən də peşə ustallığı yarışlarının təşkil edilməsi üçün xüsusi təlim-tədris poligonu da həmin ərazidə nəzərdə tutulub. Yaşıl enerji zonasının tələblərinə uyğun qurulan Füzuli rəqəmsal yarımstansiyası və idarəetmə mərkəzi isə rəqəmsal həllərin tətbiqi baxımından əhəmiyyət kəsb edir. Andan əvəzi yarım stansiyalardan fərqli olaraq rəqəmsal yarım stansiyada bütün avadanlıqlar və şəbəkə elementləri vahid kompleks şəkildə nəzarətdə saxlanılır və bu da imkan verir ki, bütün abonentlərin hər birini fərdi qaydada, ayrı-ayrılıqda keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təmin edək. Füzuli rəqəmsal yarımstansiyası və idarəetmə mərkəzinin ətraf yarımstansiyalar və yaşıl enerji zonasının paylayıcı şəbəkələri ilə bilavasitə əlaqələndirilərək müasir texnologiyalarla inteqrasiyası təmin edilib. Mirəläkbəz Hüseynov, Nərbin İbrahimova, Füzuli.